Müslük inamdan bilirsiniz ama Murdarlar şükür Sarıyabıqdan olub Gövkə mahalı. Aşıqlıq eləyirəm deyə, təzə evlənmişəm deyə, İrandan Sənibər adlı bir qadınla. Gəldilər deyir məni Gözəl Dərgə, Hacımxan kəndinə tuğa çağırırlar. Orada deyir, qırmızı tuğa var, çox adlı adamdır deyir, çox belə kəndin sayılan adamdır, axsaqqandır. Durdum deyir, sadı götdüm, atım indim deyir, gələn adamla getdim deyir, deyir, toy başladım. Toy başladım deyir, təxminən saat 2-də deyir, 3-ün yaşında toy qutardım deyir, gəldim deyir yatmağa. Biraz elə deyir, kimi qalxmışdım, baxdım, vəyəxəmi qatmışam. Gördüm, bir düzənlikdəyik deyir, Sənibər də mənim yanımdadır. Birdən bir boğanaq qalxdı deyir, tufan qalxdı. Sənibəri mənim yanımla deyir, araladı, apardı. Da ondan sonra deyir, görəmədi. Uyandım deyir, tez, dərhal deyir, çölə çıxdım deyir, baxdım, köldə nə qədər quş var hamısı, mənim başım üstə belə fırlanır deyir. Nəsə qırmızı uşaq da eşidib deyir, bu da çölə çıxdı deyir, danışdım vəqəmi ona. Deyir, deyir, gəl Allaha pəndir. Gəldim deyir, həm də sürəmiz adımı oxudum deyir, yatdım deyir, yuxu getmədi gözümə deyir. Sabaha yaxın deyir, dan atmışı deyir, baxdım deyir, bir axtı gəldi qapıya çıxdım deyir, yatmamışam, yuxuya getməmişam, eləcə paltarı deyir uzanmışam. Gördüm deyir, bizim kətçidir. Deyir, dedi, belə-belə miskin axlaq, səni təcili çağırırlar, atam deyir, təcili gəlsin. O saat deyir, bildim bir hata baş veribdi deyir, vəqədə də görmüşəm, durdum deyir, bununla bərabər deyir, Sarıyabın qarşına çıxanda deyir, bizim evdə dür deyir, Sarıyabın əyərindədir, qayanın altında deyir, gördüm çoxlu cəmaat yerlər, deyir, ya atam tərəf olur, ya Sənibər tərəf olur. Getdim deyir, cəmaat deyir, qabağıma yerdi, deyir, ağlaşma, sürəl filan deyilmədən. Sonra deyir, danışdılar ki, belə-belə, atam ağrıyırdı, Sənibər gedib qalaqdan, o vaxtı bizdə qalaq qururdu, qalaqdan. Kərmə çəkəndə, xuardan kərmə gəlir, çıxıb bunun başına. Başı, elə orada da can verir, yazıq tərəf olur. Orada bir şiir də yazıq ki, bir kəlam var, yaradanla pay alıb, ya bir Allah, ya Məhəmməd, ya Ali. Bu üç kəlmə göydən yerə yol çalış, ya bir Allah, ya Məhəmməd, ya Ali. Belə-belə deyil, bir 5-6 kubiyyətdə şiir deyil. Dedim, ondan sonra deyil, apardıq, dəfin elədik, nə olacaq? Allah canını da sağlıq versin. Yoldaşım deyir, bax bu Sənibər deyir, elə tərəf oldu. Sağ ol, Fətullah da, sağ ol. Allah canınız sağ eləsin. Siz də o miskin avdalığın, aşıq alının, aşıq ələsgərin, ağ aşığın sənətini günümüzə gətirib çıxan çox böyük üstadlarımızdan birisiniz. Allah canınız sağ eləsin. Sağ ol, qalın, sağ ol.